Hər vaxtınız xeyir olsun, əziz dostlar. Salamlayıram sizi, Azərbaycan TV yenidən efirdədir. Əlbəttə ki, bu gündə əsas mövzumuz seçkilərlə olacaq. Bildiyiniz kimi, fevral ayının 9-unda parlament seçkiləri baş tutdu. Seçicilər seçki məntəqəsinə kütləvi şəkildə gələrək öz səslərini verdilər və istədikləri namizədləri Milli Məclisə deputat seçdilər. Azərbaycan Respublikasında keçirilən bu parlament seçkiləri də siyasi rəqabət baxımından istisna təşkil etmədi. Siyasi rəqabət həddən artıq böyük oldu, 1300-dən artıq namizəd var idi, 1000-ə yaxın beynəlxalq müşahidəçi gəlmişdi, təxminən 500-dən yuxarı beynəlxalq kütləvi informasiya vasitələri nümayəndələri seçkiləri izləyirdi. Bir sözlə, Azərbaycan Respublikasında keçirilən parlament seçkilərinə maraq çox böyük idi, həm də siyasi rəqabətin də geniş olması, yüksək olması seçkilərə əlavə rəng qatırdı. Amma əlbəttə ki, xalqın istəyi, xalqın iradəsi öz sözünü dedi, xalq öz seçimi ilə istədiyi namizədləri Milli Məclisə deputat seçdi. Əlbəttə ki, seçkiyə qədər ki olan proses nə qədər maraqlıdırsa, seçkidən sonraki proseslər də bir o qədər mühüm əhəmiyyət kəsb edir. Amma bu proseslərə qara güruhçu formasında yanaşma həmin o siyasi proseslərə ləkə gətirir. Necə ki, bir qrup demokratiya meymunu olanlar MSK-nın qarşısında yığışaraq öz başına qanunsuz şəkildə etiraz aksiyası keçirməyə cəhd göstərdilər. Öncədən onu deyim ki, Mərkəzi Seçki Komissiyasının qarşısında yığışan həmin o özünü fəal gənclər hesab edən narazılar, onlar əslində 5-ci kolonun gənc üzvləridirlər, onların haradan maliyyələşdiyini də mən də siz də çox yaxşı bilirsiniz. Onlar əslində başa düşmürlər ki, belə bir aksiya təşkil etməklə hakimiyyətə, MSK-ya deyil, birbaşa xalqın özünə qarşı çıxırlar. Yəni, xalqın iradəsini saymadıqlarına, xalqın iradəsinin ziddinə getdiklərini ortaya qoymuş olurlar. Baxın, o həmin aksiyada kimlər var idi? Bəxtiyar Hacıyev, Rəbiyə Məmmədova, Fərhad, İradə Cavadova, Azər Qasımlı və s. Musavatdan, hərəkət seçki blokundan və digər bloklardan, nə bilim, qruplaşmalardan və digər yerlərdən namizədlər həmin yerdə öz aksiyalarını keçirirdilər, etirazlarını bildirirdilər. Amma gəlin baxaq, bu insanlar ümumiyyətlə seçicilər arasında bir hörməti var idi mi? Xeyr, yox idi. Rəbiyə Məmmədovanı ümumiyyətlə Binəqədi rayonunda tanıyan yox idi. Və yaxud da götürək Bəxtiyar Hacıyev. Bəxtiyar Hacıyev əlində bukleti düşmüşdü bütün Səbadiran ərazisində, Moykada, Çayxanada, nə bilim, Dominonun, Nərdin oynadığı yerlərdə şəkil çəkdirir və güya seçicilərlə görüşdüyünü iddia edirdi. Ümumiyyətlə, bu cür adamların, yəni bayaq adlarını çəkdiyim namizədlərin hər birinin seçki kampaniyası yalnız sosial şəbəkələrdə aparılır. Real olaraq insanlar bunları tanımırdılar. Onlar yalandan sosial şəbəkədə özlərinə nağıl uydururdular. Nə bilim, özləri üçün bir statistika paylaşırdılar. Bir status paylaşıb, güya bu statusu 6000 adam oxuyub, deməli, bunu seçicidir kimi fikirlər ortaya qoyurdular. Ona görə də onların daxili egosu və özləri haqqında yüksək fikirləri imkan vermədi ki, öz məğlubiyyətlərini mədəni şəkildə qəbul etsinlər və qalib gəlmiş rəqibinin əlini sıxsınlar. Ona görə də bir demokratiya meymunu olaraq çıxdılar MSK-nın qarşısına və qanunsuz olaraq etiraz aksiyası keçirməyə cəhd göstərdilər. Onu da qeyd edim ki, bu cür aksiyaların keçirilməsi məsələsi heç də spontan baş vermir. Bu, planlaşdırılmış bir şəkildə baş tutmuş bir etiraz aksiyasıydı. Qanunsuz bir aksiyaydı. Aksiya zamanı danışanlardan birinin qeyd etdiyi kimi, bu aksiya heç də spontan olaraq baş verməyib və əslində onu hələ seçkilərdən öncə seçkiyə qatılmış namizədlərin strategiyasının müəyyənləşdirilməsi zamanı planlanmış bir addım olduğu üzə çıxır. İndi təqdim edəcəyim kadrdan da görəcəksiniz ki, əslində belə bir aksiyanın keçirilməsinin əsl məqsədi, məramı var idi və əvvəldən planlaşdırılmışdı. Özür istəyirəm, bu yanlış anlaşıla bilər. Bizim etiraz etməyimizin səbəbi İlham Əliyevin orada durub, əgər etiraz edən şəxslər olsaydı, onlar səsini çıxardardı məsələsi deyil də. Yoldaşın fikrindən kimsə yanlış anlaşıla bilər bu məsələ. Yəni bu tamamilə gənclərin azad iradəsi və seçki prosesində yola başlayarkən 9 fevraldan sonra nə edəcəyik ki, aldığımız qərarlar var idi, onun davamıdır. Özünüz də gördüyünüz kimi, aksiyanın iştirakçısı etiraf edir ki, bu aksiya heç də spontan öz başına deyil, ora gələnlər heç də sonradan eşidib, güya dəstək üçün ora toplaşanlar deyil, əvvəlcədən planlanmış və
bağlı qrup WhatsApp daxilində bir-birinə mesajlaşma ilə təşkil olunmuş bir planlı qanunsuz aksiyaydı. Amma bu arada polisin peşəkarlığını da qeyd etmək lazımdır ki, polis qanunsuz aksiya keçirənlərə səbirlə yanaşdı. Ən azı təxminən 3 saata yaxın onlara səbir göstərdi, mane olmadı. Amma təbii ki, onlar bütün sərhədləri aşdılar. Onlar sosial şəbəkələrdə təhqirə yol verdilər. Onlar öz şüarlarında belə dövlət hakimiyyətinə qarşı, MSK-yə qarşı böyük təhqirlər yağdırmağa başladılar. Və təbii ki, təhqir olan yerdə də mütləq qanunun aliliyi təmin olunmalıdır, asayiş bərpa olunmalıdır. Və polis çox peşəkarcasına işlədi və həmin qanunsuz aksiyanın qarşısını aldı. Polisin də peşəkarlığı onunla əlaqədar idi ki, orada iştirak edənlərə qarşı zor tətbiq olunmadı. Onlar çox sakit bir şəkildə avtobusları mindirirdilər və hadisə yerindən uzaqlaşdırdılar. Kənarda yenidən onlar buraxılmış oldular. Lakin biz görürük ki, yenidən başda əli kəlimli olmaqla qara görüşçülər sosial şəbəkədə toz duman qaldırırlar ki, güya kimisə əli sındı, güya kiməsə şillə vurdular, güya hansısa jurnalistə zor tətbiq etdilər. Birincisi, bu yazıları yazanlar ilk olaraq düşünməlidirlər ki, jurnalist əgər elə bir hadisə yerindədirsə, xüsusilə də qanunsuz aksiyanın keçildiyi yerə gəlibsə, mütləq əynində onun pres jileti olmalıdır. Həmin o Meydan TV-nin Sevinc adlı jurnalistini mən də, siz də, hər biriniz yaxşı tanıyırsınız, onun əxlaqına da, hərəkətinə də bələdik. Amma mən cəhbətçi deyiləm, mən əli kəlimli deyiləm ki, hansısa bir qadını burdan təhqir edeyim, mən burdan onun haqqında aşağılayıcı sözlər deyim. O da bir Azərbaycan qadınıdır, Azərbaycan xanımıdır. Amma jurnalist olaraq öz hüquqlarını da çox yaxşı bilməlidir ki, qanunsuz aksiyada iştirak edərkən əynində mütləq pres yazılmış jileti olmalıdır və yaxud da əlində bir vəsiqəsi, boynunda bir vəsiqəsi olmalıdır ki, polis onu bilsin. Oradakı aksiyacılardan heç də fərqlənməyən bu Meydan TV-nin jurnalistini polis hardan bilsin ki, o jurnalist alnına yazılmayıb ki? Digər bir tərəfdən, Rəbiyənin qolunun sındırılmasına bağlı iddialar da ortaya atıldı. Əlbəttə, bu da başdan ayağa yalandır. Çünki Rəbiyənin özü əvvəl harada işləyib, bunu da siz yaxşı bilirsiniz. Ona görə də onun şov göstərməklə bağlı çox yaxşı bir bacarığı var. Ona görə də əlin sındırılması falan bütün bunların hamısı boş iddialardır. Sadəcə olaraq onlar və başda əli kəlimli olmaqla bütün qara qürubçular həmin qanunsuz aksiyaya bir legitim don geyindirməyə cəhd göstərirlər. İndi isə mən sizə həmin qanunsuz aksiyanın əsas belə deyək, pərdə arxasında olan gizli məqsədi haqqında danışmaq istəyirəm. Bilirsiniz ki, az bu gün Azərbaycan Respublikasında seçkiləri izləmək üçün gəlmiş minə yaxın beynəlxalq müşahidəçi var. Onların arasında ATƏT-in, AŞPA-nın müşahidəçiləri də yer almaqdadır. Onlar da tez-tez MSK-ya gedir. Qeydə aldıqları qanun pozuntuları bağlı, ümumiyyətlə seçkilərlə bağlı rəylərini təqdim edirlər, düzəlişlər və yaxud da ki, müəyyən qərarların qəbul olmasını tövsiyə edirlər. Rəbiyyənin və digər namizədlərin də məqsədi ondan ibarət idi ki, ATƏT-dən nəsə umsunlar, nəsə dilənsinlər. Və təsadüfü deyil ki, İlkin Rüstəmli Sevinc Osmanqızı ilə canlı yayında deyir ki, onlar ora toplaşdıqdan bir saat sonra Rəbiyyə şəxsən zəng eləyib ATƏT-in müşahidəçilərini ora dəvət edir. Yəni, bu fakt özlüyündə onu göstərir ki, həmin qanunsuz aksiya sırf ATƏT-in diqqətini çəkmək üçün təşkil olunmuşdur. Yəni, birbaşa Əli Kəlimlinin tövsiyəsi ilə həmin o özünü fəal hesab edən demokratiya meymunları ATƏT-ə özləri haqqında bir təsəvvür formalaşdırmaq, sonradan ATƏT-dən qrant dilənmək üçün bir addım atmış oldular. MSK-nın içərisində ATƏT-in müşahidəçiləri daxil oldular. ATƏT-in müşahidəçilərinə aksiya başlayandan təxminən bir saat sonra Rəbiyyəgil ilk olaraq orada oturandan bir saat sonra məlumat verildi və MSK-nın ATƏT-in müşahidəçiləri çox gec gəldilər ora. Yəni şəhərin hətta ən ucqar nöqtəsində olsaydılar belə MSK-ya gəlmək, yəni 3 saat eləmir. Onlar çox gec gəldilər və aksiya iştirakçılarından ümumiyyətlə mən görmədim, onlar hansısa bir ünsiyyət qurdular. Onlar birbaşa girdilər MSK-nın binasına və biz o adamları görmədik. Amma özünüz də gördünüz ki, ATƏT-in müşahidəçiləri nəinki onlara söhbət etdilər, heç diqqət belə vermədilər. Onların yanından keçib MSK-ya daxil oldular. Çünki ATƏT də yaxşı bilir ki, bu cür demokratiya memurları saatı qurulmuş bombalar kimi idilər. Onlar bugün ATƏT-ə, sabah isə başqasına işləməyi özü üçün öhdəlik götürən trollardılar. Beləliklə, dostlar, MSK-nın qarşısında keçirilmiş həmin qanunsuz aksiya və
və onun iştirakçıları bir daha fiyaskoya uğradılar. Onlar öz məqsədlərinə çatmadılar. ATƏT onlara diqqət yetirmədi, yəni ki, bundan sonra da heç onları nəzərə almayacaq. Namizədlərin istəyi, məramı ondan ibarət idi ki, bəlkə ATƏT-in nümayəndələrinin diqqətini cəlb edərlər, öz adlarını onların hesabatlarına saldırarlar. Bununla da təqib olunan bir siyasətçi obrazı formalaşdırıb, köçüb Avropada yaşayarlar, yaxud da mənasız və əsassız şikayətlərinə bir hüquqi don gindirib Avropa məhkəməsinə qədər daşıyıb Azərbaycan hakimiyyətinə 5-10 min avro nəsə pul qopartmağa nail olardılar. Həmin aksiya ilə bağlı əlbəttə ki, bir çox suallar da ortaya çıxdı. Həmin aksiyanın planlaşdırılması, həyata keçirilməsi nəticəsi ilə əlaqədar bir çox suallar hələ də açıq qaldı. Sual yarandı ki, nə üçün saxlananların arasında Bəxtiyar Hacıyev olmadı? Nə üçün Bəxtiyar Hacıyev polisin gəlməsinə təxminən bir yarım saat qalmış həmin hadisə yerini tərk edir, maşınını bəhanə eləyir, gedir? Nə üçün orada güya iştirakçılara dəstək vermək üçün gəlmiş Azər Kərimli ATƏT-in müşahidəçiləri birlikdə MSK-ya daxil olur? Nə üçün Mehman Hüseynov ortalıqda olmur? Nə üçün Osman Qızıla gedən canlı yayım zamanı Kamil Musəvinin adı çəkilmir? Yəni, göründüyü kimi, konkret bir neçə demokratiya meymunu var ki, onların PR-ı gedir, onların bir növ cəmiyyətə və Avropa təşkilatlarına, təsisatlarına təqib olunan bir siyasətçi kimi sırıdılması prosesi gedir. Və düşünürəm ki, bu proses də fiyaskoya uğradı. Parlament seçkilərinin nəticələri artıq legitimdir, xalqın iradəsinə əks etdirir və xalqın seçdiyi deputatlar da növbəti 5 illikdə yenidən xalqın xidmətində olacaq. Ölkəmizdə həyata keçirilən islahatların effektiv və hərtərəfli olması üçün əlindən gələni edəcək. Sağ olun dostlar, hələlik.